13 noyabr dünyada beynəlxalq gözdən əlimlər günü kimi qeyd olunur. Bugünün belə qeyd olunması Valentin Gayenin adı ilə bağlıdır. Valentin Gayenin dünyada ilk dəfə öz hesabına gözdən əlillər üçün qabarıq şeriflər yaratmışdır. 1784-cü ildə isə öz evində görmə qüsuru olan işçilərin emalatxanası adlı məktəb açan Gayenin ixtira etdiyi şeriflərdən istifadə etməklə onlara təlim keçmişdir. Azərbaycanda gözdən əlillər cəmiyyəti 2002-ci ildən fəaliyyət göstərmişdir. 1981-ci il iyunun 1-də Körlər Cəmiyyətinin təşəbbüsü ilə Mərkəzi Respublika Körlər Kitabxanası fəaliyyətə başlamışdı. Kitabxananın vəzifəsi 1-ci və 2-ci qrup gözdən əlillərə kitabxana informasiya xidməti göstərməkdir. Tam fiziki imkansız olanlara isə səyyar kitabxana xidmət göstərir.